vaxtınız xeyir olsun. AFTV efirində xəbərlərin vaxtıdır. Studiyada mən Rüfət Nadirlidir. İlk öncə həmişə olduğu kimi anonslara nəzər yetirək. AFBank-dan müştərilərə daha bir müjdə. AF Holding əməkdaşları Olimp massivində iməzlik keçirdi. AFBank mağazalarında qış geyimləri satışa çıxarıldı. İndi isə təfərrüatı ilə AFBank-dan müştərilərə daha bir müjdə. Yaşayış kompleksi ilkin ödənişsiz mənzillərin satışını həyata keçirir. Hər zaman müştərilərin tələblərinə uyğun yeni sosial layihələr reallaşdıran AFBank-dan daha bir müjdə. 29 sayılı küçədə yerləşən, təməli yeni qazılmış və yarımtikili binalara şamil olunan satış şərtləri çərçivəsində hər kəs bu mənzilləri ilkin ödəniş etmədən əldə edə bilər. Yeni şərtlərin ən üstün cəhəti isə nağd alışda 50% endirim imkanı yaratmasıdır. AF İnşaat tərəfindən müştərilərə ilkin təmir də hədiyyə olunur. AFBank-ın satış mərkəzinin nümayəndəsi Orxan Mustafayev yeni şərtlərin xüsusiyyətləri barədə danışıb. Kampaniya 29 sayılı küçə ilə bağlıdır. Bu küçədən mənzil əldə edən müştərilərimiz ilkin ödəniş ödəməyəcək və tək şəxsiyyət vəsiqəsi ilə əldə edəcək və mənzillər müştərilərə şirkət tərəfindən ilkin təmir olunmuş formada təhvil veriləcək. Mənzillər yarım tikili və qatlavanı qazılmış mənzillər bu kampaniyaya daxil olunub. Mənzillərin sayı isə məhduddur. Tələsin. Ünvan: Xırdalan şəhəri, Heydər Əliyev prospekti 167. AFBank yaşayış kompleksi. Ətraflı məlumat üçün Ulduz 6464 və 012 310 0410 nömrələri ilə əlaqə saxlamaq olar. Tikinti ilə bağlı xəbərimiz var. AFBank-da yerləşən 28 və 29 sayılı küçələrdə tikinti işləri sürətlə davam edir. AFBank yaşayış kompleksində tikinti işləri davam edir. Kompleksdə tikinti sürətlə davam edən küçələrdən biri də 28 sayılı küçədir. Küçədə yerləşən 1 sayılı binada 7-ci mərtəbənin, 4-cü binada isə bünövrə tavasının qurulma işləri görülür. 2-ci binada 4-cü, 5-ci binada 1-ci, 6-cı binada isə 2-ci mərtəbənin tikinti işləri davam edir. 7 və 8 sayılı binalarda isə müvafiq olaraq 8-ci və 9-cu mərtəbənin dəmir qəlb işləri görülür. 1 sayılı binada 7-ci mərtəbədə döşəmə tavasının quraşdırılması gedir. 2-ci binada 4-cü mərtəbədədir. 4-cü bina orada növrə tavası tökülüb, zirzəmi mərtəbə işlənilir. 5-ci bina 1-ci mərtəbədə iş gedir. 6-cı bina 2-ci mərtəbədir. 7-8 sayılı binalarda bu işlər çoxdan başlandı. 7-də 7-ci mərtəbədə qurtarıb 8-ci mərtəbədə iş gedir. 8 sayılı binada 9-cu mərtəbədə işlərimiz gedir. Bundan başqa 29 sayılı küçədə də 1 və 8 sayılı binalarda 1-ci mərtəbənin dəmir qəlb işləri görülür. 2 sayılı binada isə bünövrə tavası qurulur. AF Holding əməkdaşları növbəti dəfə iməzliyi keçiriblər. Bu dəfəki iməzliyi Olimp massivində baş tutub. Bildiyiniz kimi AF Holding əməkdaşları mütəmadi olaraq iməzliklər təşkil edir. Bu dəfəki məkan isə Bakı-Sumqayıt yolunun üzərində yerləşən binalardır. AF Holding əməkdaşları bu dəfə AFBank yaşayış kompleksinin Olimp massivində təmizlik işləri görmək üçün bir araya gəliblər. İməzlik iştirakçıları binaların bloklarını və ətraf əraziləri məişət tullantılarından təmizləyiblər. Ümumilikdə iməzlikdə 50-yə yaxın işçi heyəti iştirak edib. Gördüyünüz kimi təmizlik işləri artıq start götürüb, biz də qonşudan geri qalma deyib başlayırıq işləməyə. İnsanların sağlamlığı və təbiətin mühafizəsi üçün ən başlıca amil təmizlikdir. İməzlik iştirakçıları bu cür tədbirlərin keçirilməsinin tərəfdarı olduqlarını bildiriblər. Hal-hazırda burada 50-yə yaxın əməkdaş iştirak edir, AF Holding əməkdaşları və onlar bloklarda, eyni zamanda gördüyünüz kimi, bisetkalarda, həyətlərə təmizlik işləri aparırlar.
Bizim buradaki məqsədimiz Olimpdə yaşayan, Olimp yaşayış kompleksi yaşayan sakinlərimizin rahatçılığını, onların belə deyək yaşayış üçün gərəkli olan bütün rahatçılıqları təmin etməkdir. Ümumiyyətlə belə deyim də, mütəmadi olaraq yəni keçirilir. Yəni AAF Xırdalanda da yəni ki olub belə bir yəni imyacilər olub ayda bir neçə dəfə. Ümumiyyətlə burada həm AAF-da yəni bütün sektorlarda, anbardan tutmuş SXD, Sakinlər Xidmət Departamenti, Sat işləyən yəni, bütün əməkdaşlar burada gördüyünüz kimi fəaliyyət göstərir. Yəni qruplara ayrılmışıq. Hər qrup bir bloka, yəni binaya girib bütün mərtəbələri yəni təmizləyir. Əsasən mənşət plantları özünüz bildiyiniz kimi yəni çoxdur burada. Onları təmizləyirik. Tək burada bitmir. Yəni belə burdan qurtardıqdan sonra o biri binalara və küçələrə keçəcəyik. Təmizlik işləri aparırıq həm binalarda, həm həyətdə. Qurumuş güllərimi deyim, çölü süpürürük. Qeyd edək ki, məzliklərin növbəti həftələrdə də keçirilməsi planlaşdırılır. Daha bir xəbərimiz var. AFBAK mağazalarında qış geyimləri artıq satışa çıxarılıb. AFBAK mağazalarında qışa hazırlıq ab-havası davam edir. Belə ki, kompleksdə fəaliyyət göstərən Watch and Glasses Collections mağazasında yeni şərf, əlcək və papaq kolleksiyası müştərilərə təqdim olunur. Rusiya, Türkiyə və digər xarici ölkələrin istehsalı olan yeni kolleksiya həm görünüş, həm də keyfiyyət etibarı ilə diqqət çəkir. Yeni kolleksiya öz daxilində müxtəlif yaş qruplarını da ehtiva edir. Rəngarəngliklə nəzərə çarpan qış malları daha çox pambıq və yun materiallarından hazırlanıb. Məşhur brendlərin malları satışda var hal-hazırda. Chanel, Gucci, Saint Laurent qış üçün olan papaqları, əlcəkləri, şalfları mövcuddur. Müxtəlif dəstlərimiz qış üçün, yay üçün olan eynəklərimiz var. Əlavə etmək istəyirəm ki, yay üçün olan eynəklərimizə hal-hazırda endirimlərimiz mövcuddur. Şarflarımız var gördüyünüz kimi arxamızda. Şarflarımıza da 20% endirimlər mövcuddur. Əlavə olaraq qış eynəklərini və keyfiyyətli saatları da bu ünvandan əldə edə bilərsiniz. Hər fəslə, zövqə, cinsə və yaşa uyğun seçim imkanı yaradan AFBAK mağazalar şəbəkəsi ilə bu qış dəbli keçəcək. Payız qış fəsli üzrə geyimlər seçərkən nələri bilməli? Qarşıdakı sujetdə məsləhətlərə diqqətlə qulansıq. Bu il qardrobunuzdakı qış geyimlərindən rahat şəkildə istifadə edəcəksiniz. Çünki payız qış dəbi bu mövsüm keçmişə köklənəcək. Bol və iri düymeli pencəklər, müxtəlif naxışlı paltolar, uzun qollu donlar, uzun və qısa ətəklər bu qış geyim üçün münasibdir. Kişi geyimlərinə xas xüsusiyyətlər bu mövsüm qadın geyimlərində də nəzərə çarpacaq. Zolaqlı yaxud dama-dama dəst kişi sayağı geyimlər fərqli aura yaradacaq. Lakin bunun əksi olaraq zərif görünüş yaradan üslub da qışa xas trendlər arasındadır. Məxmər, ipək, dəri, tül parçalarla yanaşı yundan ibarət geyimlər rəngarəngliklə birləşdiyi zaman canlı abuhava yaradır. Bu qış 70-ci illəri xatırladan qabarıq qol və ətək detalları, nəzərə çarpan aksesuarlar da dəbdə özünə məxsus yer tutur. Geyim seçimində son tövsiyəmiz alış-veriş üçün dəbli ünvana, AFBAK mağazalar şəbəkəsinə üst tutmağınızdır. Belə, AFTV-nin efirində xəbərləri izlədiniz. Həftə sonu yeni xəbərlərlə görüşünüzə gələcəyik. İndi isə Allah'ım anda deyirik.
Av Park Yaşayış Kompleksində yeni mənzillər satışa çıxarıldı. 29 saylı küçədə ilkin ödənişsiz 20 ilə qədər daxili kredit şərtləri ilə, nağd ödənişdə isə 50% endirimlə, cəmi 13.633 manatdan başlayan qiymətlərlə mənzillərə sahib olun. Üstəlik, ilkin təmir hədiyyə. Ətraflı məlumat üçün Ulduz 6464 və 012-310-0410. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. AFTV Neftində idman xəbərlərinə baxırsınız. Studiyada sizinlə mən, Vüsal Yalçınoğluyam. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Rusiyada keçiriləcək Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində millimiz Çexiyanın qonağı olub. İlk iki oyunda maksimum xal qazanmağı bacaran millimiz Çexiyadan da bir xalla dönməyi bacarıb. Oyundan əvvəl bizi çətin sınaq gözlədiyini demişdim. Bunun şahidi olduq. Söz vermişdim ki, Azərbaycana yaxşı nəticə ilə qayıtmaq üçün əlimizdən gələni edəcəyik. Buna nail olduq. Futbolçularımızı təbrik edirəm. Belə hava şəraitində oynamaq heç də asan deyildi. Gələn ay Şimali İrlandiya millisi ilə vacib oyunumuz olacaq. İndidən bütün diqqətimizi həmin qarşılaşmaya yönətməliyik. Oradan da yaxşı nəticə ilə qayıtmağa çalışacağıq. Sıradakı xəbərimiz isə yaşı az olmasına baxmayaraq çoxlu uğurlar qazanan cüdoçu Emin barədədir. Buyurun, süjeti izləyin və Emini daha yaxından tanıyın. Dəfələrlə daxili və xarici yarışlarda medalçı olan, 100-ə yaxın medal və diplom qazanan 11 yaşlı bir uşaq. Uşaq dediyimiz qəhrəmanın adı Emin Həsanovdur. 23 aprel 2005-ci ildə Rusiyanın Omsk şəhərində anadan olan Emin bir müddət sonra ailəsi ilə birlikdə Bakıya köçür və atasının istəyi ilə Zirvə İdman Klubunda cüdoya yazılır. Böyük həvəslə və əzmlə məşqlərə qatılan Emin çox keçmədən məşqçilərinin sevimli idmançılarından birinə çevrilir. Emin tək məşq etməklə kifayətlənmir. Həm də keçirilən yarışlarda mütəmadi iştirak edir və uğurlar qazanır. 11 yaşlı gəncimiz gələcəkdə də bu uğurların davam edəcəyinə inanır. Atam həvəsi, artıb həvəsi məndə. Sonradan necə oldu? Sonradan məşqə gəldim, həvəslə məşq elədim, sonra bu nailiyyətlərin hamısını qazandım. Xızda Ravin Novruzovun xatirəsinə əsr olmuş yarışda, Xaçmazdakı turnirdə, Şəmkirdə keçirilən beynəlxalq turnirdə, Gəncədə SSR ustasının xatirəsinə əsr olmuş turnirdə və Bakı çempionatında və Atatürk kupasında qalib olmuşam. Müəllimlərim də çox yaxşıdır, Həsən və Ərmətdin müəllim. Onlar bu indiyə kimi bu idman növünü öyrətməsəydilər, mən bu nailiyyətləri əldə edə bilməzdim. İlk növbədə bu ilki Bakı və Respublika çempionatının qalibi, sonra isə Avropa Dünya və Olimpiya çempionu olmağı arzulayıram. Məşqçi Elmədin Əhmədov uşaqlığını xatırladan Emin onların fəxri olmağı bacarıb. Emin məşqlərdə yaxşı iştirak edir və onun yaxşı fəndləri var və o fəndlərdən istifadə edəndə biz ona baxıb fəxr edirik. Öz cavanlığımız yadımıza düşür. Həsənov Emin bizim ən yaxşı idmançılarımızdan biridir. Biz Həsən müəllim və mən ondan fəxr edirik və gələcəkdə onların Olimpiya çempionu, dünya çempionu, Avropa çempionu olmağı gözləyirik. Bugünlük bu qədər əziz tamaşaçılar, Zirvə Fitness Mərkəzinin baş sponsorluğu ilə AFTV-nin efirində idman xəbərlərinə baxdınız. Sağ olun, idman sağlamlıqdır, idmanla qalın.
Salam, hər vaxtınız xeyir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən AvTV-yə verilən hava məlumatını nəzərinizə çatdırırıq. Ölkə ərazisində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli duman olacaq. Atmosfer təzyiqi 655 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. İndi isə ayrı-ayrı bölgələrdə olan hava məlumatını nəzərinizə çatdırırıq. İlk olaraq başlayaq Naxçıvan Muxtar Respublikasından Ordubad, Culfa, Naxçıvan, Şahbuz və Şərurda. Bu ərazilərdə hava əsasən yağmursuz keçəcək, lakin günün ikinci yarısında havanın tutulacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Axşam saatlarında 14-16, gündüz 20-21 dərəcə isti müşahidə olunacaq. Yuxarı Qarabağ bölgəsinin hava durumuna nəzər salaq, Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Daşkəsən və Gədəbəydə. Bu ərazilərdə ara bir yağış yağacağı gözlənilir. Axşam 13-14, gündüz 15-17 dərəcə isti müşahidə olunacaq. Qazax, Tovuz, Şəmkir, Ağdam, Füzuli və Cəbrayılda. Bu ərazilərdə hava əsasən yağmursuz keçəcək, lakin günün ikinci yarısında qısa müddətli şimşək çaxacağı gözlənilir. Axşam 13-15, gündüz 17-19 dərəcə isti gözlənilir. Mərkəzi Aran bölgələrimizdən olan Mingəçevir, Ağdaş, İmişli və Zərdabda bu ərazilərdə hava əsasən yağmursuz keçəcək. Axşam saatlarında 15-17, gündüz 21-22 dərəcə isti müşahidə olunacaq. Şimal bölgəsinin hava durumuna nəzər salaq, Zaqatala, Qax, Şəki, Quba, Qusar, Xaçmaz və Zərdabda. Bu ərazilərdə hava əsasən yağmurlu keçəcək, şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Axşam saatlarında 10-12, gündüz 14-16 dərəcə isti müşahidə olunacaq. İndi isə cənub bölgəmizin hava durumu ilə sizi tanış edirik. Masallı, Lənkəran, Astarar, Lerik və Yardımlıda bu ərazilərdə havanın ara bir tutulacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Axşam 16-18, gündüz 20-22 dərəcə isti müşahidə olunacaq. İndi isə paytaxt Bakı və Abşeron yarımadasının hava məlumatını nəzərinizə çatdırırıq. Bakıda və Abşeron yarımadasında havanın ara bir tutulacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Axşam saatlarında 16-18, gündüz 20-21 dərəcə isti müşahidə olunacaq. Və sonda Avparkın hava məlumatını nəzərinizdə çatdırırıq. Avparkda hava əsasən yağmursuz keçəcək, lakin günün ikinci yarısında havanın tutulacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Axşam 14-16, gündüz 18-19 dərəcə isti gözlənilir. Çalışın havanın necə keçməsindən asılı olmayaraq, əhvalınız hər zaman gözəl olsun. Sağ olun.